Zamanı hak gördü ki düşmanın ateşyasının kozulmasında düşman nezir susturuldu. Ordunun Əskədlər tərəfindən düşmənin əcirə sürulduğunu bu kənd cəmaadı gördü. Və o kənd cəmaadı da ön xəttdə duran bizim əskədlərimizə arxeyin burada öz fəaliyyətlərlə məşğuldur. <laughs> Cündialıq fəaliyyətlər yerinə yetirilir. Heç bir, yəni bizsiz yenə deyirəm. Bəzi kütləvi informasiya vasitələrində düşmənə Erməniyə işləyən faktlar var. Bəli. O şəxslər var ki, yəni cəmaadın içində əks təbliğat yaratma. Nə demək istəyirsiz suallarla bağlı? onun bağlı demək istəyirəm ki, heç gəsəl zaman qopanlı cemaət Qur'anı tərk eləməz. Ona görə ki, qopanlı cemaəti qoruyan bizim güclü olduğumuzdur. Bizim əsgərlərimiz. Var. O əsgərlər düşmənə bir addım da qoymazlar ki, Səngəri adlı keçərlər. Bu günlərdə də bütün saatlarda hamı da bilir ki, düşmən özü də təhsil edir ki, Azərbaycanın ordusu nəcür mübarizətdir. Dan yəni, qarşısında olur. Əlbəttə ki. Bildiy də kəndin ortasında artıq yığılmışıq. Burada Baya. həm hərbçilərimiz burdadır, həm eyni zamanda kənd əhalisinin bir neçə nümayəndəsi var. Və elə görürsüz xanımlar, gəl uzağı getməyək. E, yaxınlaşaq hər hansı birinə ki e, Axı nədir? Özünüzü necə hiss edirsiniz? Yaşamaqla bağlı burada həssas bir probleminiz varmı? Əlim maraqlıdır. Bu fikirlərinizi, təəssüratlarınızı bölüşün. Ko mən getməyəcəm. Qalacağam burada. Oğlum ordada döyüşür. Oğlumu qovara gedəcəm. Döyüşə gedəcəm, qırmızı kəturulacağam məndə. Oğlumu kəttər. Mən hə, döyüşdə duracağam. Yəni ona görə də bütün bu 3 3 qızım və qardaşlarıma verim verdim dada. Mahribədə döyüşə. Xoşdur. Allah canınızı sağ eləsin. Əsas odur ki, siz buradasınız. Görürsüz, ən azından bizim balada körpələrimiz də yaxşı yaşayacaq. Kimin? Gəldim yerinə gəldim. Belə deyək, körpəsinə, döyüyünə qədər, ahına qədər min nəfər kimi demək olar ki, biz olardıq. Qəssizdir. Nəzir ola bilər ki, kənddə toy edirlər. Körpə məşallah olsun yerində. Dezinformasiya aparanlara ar olsun ki, bu günləri Azərbaycanın Bu vəziyyətində o cürsə dezinformasiyaya məruz oldu. Yəni hərni panikaya salmaq üçün. Əhalilə. Əhali heç vaxt panikaya düşməz. Heç vaxt. Yəni məsələn ki, komandir özü də psixoloqdur. Bəli. Burada yaşayacağıq, yazımla keçəcək. Bu günləri kənd cəmiatından neçə-neçə gəncələr orduya qoşulub, müddətdən artıq hərbi xidmətə gəliblər. Bu günlərdə öz kəndlərində xidmət edib kəndlərini qoruyurlar. Onlar heç vaxt buranı tərk edib getməzdir. Ancaq mən yenə də deyirəm, bu kənd cəmaadı igitdir, cəsurdur, mərdlər. Döyüş zamanı heç buranı tərk eləməyiblərsə də, bu günləri dayanaqlı bizim güclü ordumuz olan vaxta heç zaman buranı tərk eləmir. Tam digər gəlmişsiniz, siz bunu bilirsiz, bizdən də sual verək ki, bəzi mənbələrdə axşam tərəflər istiqamətində bu Seysulan kəndindən də yazdılar ki, açılma filan oldu. Mən bilər Seysulan elə uzaqda deyil də. Orda açılma olsa biz də eşidərdik hər halda. Yəqin ki, bu da dezinformatsiya yoxdur. Oğlum, düşmənin atəşi kəsi pozma nəticələri olur. Yəni bu var. Bunu danmaq olmaz. Hər zaman düşmən atəşiyəsi pozur. Düşmənin atəşiyəsi pozması nəticəsində bizim əskərlərimiz qovğa təşkili onları susdurur. Bu ərazidə bu gecə bir problem olmayır ki, canlı ə, bu, bu ərazidə gecə bir problem olmayır.